Salam aleyküm əziz və dəyərli izləyicilər. Şamaxının girişində diaqnostika mərkəzi ilə üzbəyiz, asan xidmətlə üzbəyiz. 8 sot, sənədlə 5 sot, ümumilikdə 8 sotun içində belə bir evimiz satışa çıxıb. Göründüyü kimi evin üzü təzə tikilib, yəni heç bir çatdağı, partdağı yox. Hamısı göründüyü kimi betondan poizin atılıb hamısı. Ha, bu podval hissəsidir. Yəni əl damı yığım, əl damı kimi də hər şey, nə istəyirsən artıq şeyləri yığmağa. Qazıdır, işığıdır, suyudur, internetidir, yəni bütün kommunikasiyası var. Hazır fakt hal-hazırda evdə, yəni kirayə qalır. Göründüyü kimi bu torpaq sahəsidir, hamısı bunun içində gedir. O belə bu evin üç hissəsi, bu darvaza girişi. Yəni bu başda qeyd edeyim ki, qiymət ucuzdur. Ucuz ev axtaranlar. Qiymət 35 min manatdan satışa çıxarılır. Real alıcıya sahibi tərəfdən endirim olacaq. Düzdür, elə bir qlobal bir endirim olmayacaq, amma endirim olunacaq. Bu həyətdə bir dənə belə bir sanitar qovşağı. Evin arxa hissəsi. Və evin girişi. Ev koridor sistemi ilə yığılıb. Bu koridorda girən kimi solda bir dənə oturmaq üçün zal. Və burada bir dənə belə bir yataq otağı. Və bir mətbəxi, geniş belə bir mətbəx var. Yəni evdə görürsünüz ki, görüləsi işlər var. Deyənə yəni bu qiymətə deyilir. Yəni təbii ki, bu tam hazır olsa qiymət də bu qiymət olmaz. Və evin içində hamam ayaq yolusu. Belə iki otaq, bir mətbəx, bir hamam ayaq yolu. Qiymət bir daha qeyd edirəm 35 min manat.